Axşamınız xeyir olsun. Mən Qurbanov Misir Cəlal oğlu, Tağız rayonu Yoğunbulaq kəndində yaşayıram. Oğlum Qurbanov Zaur 3 ildir yataq xəstəsidir. Topçubaşov adına institutda Bakı Sağlamlıq Mərkəzində hal-hazırda da tür sənədləri qeydiyyatdan keçib hal-hazırda burada stolun üstündə göstəririz və hal-hazırda buradadır. Xahiş edirəm, onun qida borusundan mədə qida borusu əməliyyat olur. Yemək rejimi yoxdur. Hal-hazırda blenderdən istifadə edib. Onun blenderdən istifadə olunur. Blenderdən istifadə olunub yemək yeyir. İndi sizdən artıq dərəcədə Azərbaycan Ali Baş Komandanı Cənab İlham Əliyevdən xahiş edirəm. Azərbaycanın birinci xanımı Mehriban xanım Əliyevə və bütün imkanlı şəxslərdən xahiş edirəm kömək göstərəsiniz. Bunun pensiya düzəlməsində cənab prezidentə, cənab onun Mehriban xanım Əliyevə və imkanlı şəxslərdən xahiş edirəm mənə kömək göstərəsiniz. Göstərəsiniz. Maması ilə bir yerdə xəstəxanalarda vəziyyətimiz çox çətin olur. Hal-hazırda da blenderdən istifadə olunur bu adamın yeməyi üçün. Xahiş edirəm mənə kömək eləyəsiniz. Özümün 62 yaşım var. Heç bir iş qüvvəm yoxdur, işləyə bilmirəm. Kənd təsərrüfatım zəifdir. Xahiş edirəm mənə kömək eləyəsiniz. İki körpə uşağı var. İki körpə qız uşağı var. Və onlara da baxın özümüz qiymətləndirəm. Nə deyir? Axşamınız xeyir olsun. Gözəl insanlar, Azərbaycan xalqından kömək istəyirəm. Mənim bu balamı qaldıraq. Pensiyasını düzəldək. Nə lazımdır ona bizə kömək verin. İki az yaşda qız uşağı var.